Salam hörmətli izləyicilər, kanalımızın abunəçiləri. Bu günləri C Ligasında çox maraqlı qarşı durma olacaq. Dinamo Bakı komandası bu günləri Apokalipsə qarşıdır. Favoritlər bəli üzbəyüzdür. Bugünkü oyunda favoritlər üzbəyüzdür. 3 xal uğrunda mübarizə aparacaq. Çox qırğın oyun gözlənilir. Çox qırğın oyun gözlənilir. Dinamo Bakı komandası qırmızı geyimdədir. Qırmızı geyimdədir və onun rəqibi həmişə kimi qara, göy fason tipli bir geyimdə olacaq. İki komanda da bugün ancaq və ancaq qələbəyə oynayacaq. İki komandanın heyəti tam bayivoy heyətdə gəlib iki komanda. Kimsə qalmayıb yalnızca qıraqda, bucaqda hamını gətiriblər. Çünki prinsipial oyundur. Çox yüksək tempo gözlənir bu oyundan. Çox yüksək tempo gözlənir bu oyundan. Və indi birazdan hakim fitini verəcək və oyunda başlayacaq. İki komanda tam heyətlədir. Və Rufin də bugün buradadır. Rufin buradadırsa deməli bu oyun çox ciddi olacaq. Çox ciddi. İnşallah playoffda vuracaq çəkərik. Başlayaq. Başlayaq. Səhər açıldı. Gəlin görək. Və komandanın heyəti ilə sizi tanış edeyim. Biraz. Deməli, Apokalips komandası qapıda. Həmişə kimi. Enli kürək, yoğun bilək, dural. Sağ cinahda. Zaur oynuyor. Yeni transfer o. Solda da işte da Vali. Mərkəzdə bir Rəhman var. Hücumda da ki Rufinlə əlbəttə ki Vüsaldı. Ağazadə Vüsal. Bu iç altılıq bəli. Komandan iç altılıqı. Vali etdi. Vali arxaya oynuyor. Səhv ola bilər. Yox. Dural yaxşı oyda diyorsun. Dinamo Bakının ilk altılığı komanda qapıda. Şəkili Azad. Ləqəbi Şəkilidir, adı Azaddır. O da bəli enli kürək yoğun bilək qapçılardandır. Deməli Dinamo Bakının müdafiəsində mərkəzdə Eyyub. Mərkəzdə Ruslan, solda Eyyub. Deyəsən səbəbsə Eyyubdur. Oynayan sağda Nicat. Və hücumda da Qazikanov Novruzla kim var? Nicat. Komandanın kapitanı Nicat. Nici deyirlər. Vali. Və o komanda heyətlə tanış olduz. Və oyuna baxaq görək kimlər bugün daha üstü futbol nümayiş etdirəcək. Nicat gedir zərrəvəsi. Yox. Yani. Qapısı yox, tutdu topu və topu tutur. Yoxsa qapıdan zərbə idi, başa düşmədim. Rəhman. Baribada. Novruz. Bariba gedir, Novruzu. Sağ cinaha Novruz. Mərkəzə, Ruslan. Ruslan yaxşı oldu, müdafiədə yaxşıdır. Dur, yenə yaxşı müdafiəçilərdən biridir. Ən yaxşı müdafiəçilərdən biridir. Bəli, burada asistentəm mən, həm də qıraqdan. Xəttə baxıram, nəzərə deyirəm. Novruz. Eyyubla oynayır. Eyyub da o elə. Ola bəl, qardaşın adına səhv salaram. Rəhman. Rəhvanı bildiyiniz kimi. Komanda yeni transferlərindən biridir. Apokalipsin. Apokalips bazarda qədər yaxşı transfer elədi. İki komanda güclənsin və çempionluğa mübarizəni davam eləsin. Zaur. Rəhman. Top keçmədi. Out olacaq. Valiyə başlayır. Arxaya Zaurla.
İki komandanın heyəti çox güclüdür, məndən çox da güclüdür. Əsl çempionluq oyunudur bu. Demək olar ki, yəni birincilik oyunudur. Horoz. Bir zaur burada Baribada. İyi Rufin zərbəsi şəkili yerində. Şəkili yerində bəli, bravo şəkili. Rəhman. Arxiyon yə zaurla. Rəhman. Zaur. Top keçmir Ruslan burada yaxşı oynadı. Novruz. Kontratak ola bilərmi? Yox. Ləngidilər biraz. Nicat. Sağcınaqla gedir. Başını da verdi ama yok burada Rəhman. Yaxşı oynadı. Müdaxilə elədi. Ve zamanında Pokayevs komandasında bir avtobus adam var. Böyle gördüğünüz gibi burada Emrah da oradadır. Sülü de. Sülü, Emrah, Şahin ve Müşfik oradadır. Komandanın zamanında. Bas geçmedi. Sağ yaxşı oynadı Rufin. Topa çatdı da getdir. Yox, keçi gedə bilmir. Yaxşı oynadılar orada müdafiəçilər. Şəkili başlayacaq. Ruslan. Yaxşı tempo var gördüyünüz kimi. Avantajdır. Bu səndə top. Zaur. Yaxşı oynadılar. Rufin mərkəzə. Rufin baxır. Oy, çox topu bıraktı özündən və təpədən doğru çıxacaq. Oy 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 oy. Nəyi vura bilmədi Novruz, nəyi vura bilmədi. Bu avantaj ola bilər Apokalips üçün. Zaur tələsmir. Yeni günəş komandası biz oynuyoruz Zaur. O komanda dağıldı və keçdi bura. Kimler var zamanında Dinamo başıda? İmani Orxan var. İmani Orxan. Görürüm. Rasimi görürüm. İyi. Oy oy oy. Babatins güzel beydi. Babatins güzel bey geldi. Rufin'den. Rufo. İyi. Yok. Ruslan yaxşı oynuyor burada. İyi, Rəhman Qəşəy. Oy, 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 oy. Nəyi vura bilmədi, nəyi vura bilmədi misal. Kəlləli o şəkili yerindədir. Səhv bir topu attı meydançıya və saf daxil elədi. İyi. Oroz. Qəşəy bir pas. Nicat. Vura bilər buradan yox. Patibə. İyi. Oy, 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 oy. Oroz zərbəsi. Yüngülü var. Dırnağası yüngülü var. Qapıdan. Bəli, gol vurdular. Bəli, Rəhmanın qolu. Bravo, Rəhman. Bəli, üzülü üstəyən. Bəli, kamerada yüngülü var. Problem yarandı. Gözlənilmədən belə bir şey yarandı. Bəli. Bir anlıq fikir verdim ki, kamera dondu. Bəli, belə şeylər olur. Rəhman gol vurdu. Özürlü sayın. Kamera dondu. Neyse birdən birə. Heç gözlənilmədən oldu həqiqətən bu hadisə. Çox red qallar da belə bir şey olur ama olur. Oyuna davam. Yaxşı golu çəkə bildik. Bəli, gol düşdü. Rəhmanın golu. Nicat. 1-0, 1-0, Apokalips öndədir. Vur üstüne de, vur üstüne. Rasim həmişə kimi. Antik var, zərbələri var gördüyünüz kimi Rasimin. Solla bəli. Qapıya çox belə tay, ölü Vaysko gedir. Ayağı ben top otururum oraya, nədirsə. Yani çox ölü Vay gedir. Qasim. Novruz oynadı, Novruz. Arxiya, Nicat. Əhməzov, Nicat bəli, komandanın yeni transferlərdən biridir. Ümumiyyətlə, komandaların hamısı demək, 12 ilə hamısı yeni transferlərdən oynuyor. Əhməzov, Nicatdır, Qazixanov, Novruzdur.
Aladı topa zerrebesi. Demiyorlar. Böyle üzüldü sayın, üzüldü sayın. Biz geçen defa Dinamo'nun oyuna böyle bir hal baş verdiyiz de o vakti. Mecburen biz Siyomkan'ı da yandırdık. Ama bu sefer hakikaten de texniki bir problem yaşandı. Biz de çok yaşamadık. 30 saniye, sen mi 30 saniye? Orada biz texniki bir problem yaşandı. Hansa bir geri adı bir hadise baş vermedi bu arada, yaxşı ki. Yoksa alem değerdi birbirine. Var sistemimizin yani işlememeyi bu aralarda problem olardı. Nicat, Dəhməzov Nicat, keşe bir pas mərkəzə. Rasim, o bu kabul edemiyim, Rəhman. Yok getdi. Out olacak. Avroz. Nicat. Yedir, yedir, sürət yığır pasında verdi. Out olacak. Avroz. Şözer bak. Tura yerinde. Bir kaşet vardı. Yüngül var orada. Ve Rəhman bildiğiniz kimi Armada komandasında oynuyordu. Armada komandası bildiğiniz kimi bazı maliyyə səbəblərinə göre parçalanmalı oldu. Ona göre de Rəhman bugünləri D Ligasında oynuyor. D Ligasında oynuyor. Apokalips komandı geçer bir pas ama Rəhmanla geldi hakikaten de ulduz oyuncudan. Nizat gelir özü. Sürət yığıb. Gelir geçer qabağını kim basamına. Allah attı. Rasim'e top çatmadı efendim. Vali. Rəhman. Oy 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 oy. Çok təhlükəli müdafiə edir. Emrah meydan içeri daxil. Rufin. Rufo. Yaşşı bir yerpas. Üsal abi üsal topu uzaqlayamadı. Burada yaxşı. Çok özündən qabağa bıraktı topu. Ona göre de moment orada öldü. Ve Rufo. Ulduz oyuncu. Meydançıladı bugünleri. Ulduz. Bəli. Ulduz oyun meydançıladısa. Vəziyyət yaxşı olacaq. Eviyo. Can sağ ol. Vale. Şey düşünüldü burada. İmani Orxan meydançaya daxil oldu. Orxan arxaya oynadı. Nicatla. Nicat girdi Dəhməzov. Şey geçir böyle mükemmel orada. İki daşın arasında. İyi Novruzun zərbəsi. Oy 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 oy. Perfecto. Bugün Novruz deyəsən belə küppa küpplardan tezliklə qol vuracaq. Mən hiç istəyirəm. Qolun iyisi gəlir. Qolun iyisi gəlir. Hiss olun ki qolun iyisi gəlir. Hala oyun var deyəsən. Emrah. Sağa Rufo. Rəhman. Baxır kim var yaxında. Stenka keçmədi. Orxan gedir özü. Orxan da bildiğiniz kimi texnar oyunçudur. Bildiğiniz kimi Orxan İmani. Əmircan komandası başlamışdı kariyerasını. Ve başlamamıştı, bitirdi orada. Eşer Rəhman gelecek. Pası da verdi. İyi Rufo. Oy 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 oy. Çok tehlikeliydi. Ve Apokalips komandası bugün tam heyetle gelip tam bayvo heyetlerle. Yeni sözde ben Dinan Başakkan diyebilirim. Bir tane Elmir yoktu. Bildiğiniz kimi Elmir'in kırmızı kartı var. İki sarısı oldu. İki sene oyunda ona göre de. Elmir bugünkü oyunu bırakır. Böyle. Elmir ve Nəsib. Ali Nəsib bugünləri ikisi de oyunu bırakırlar. Ama Dinamo Bakının heyetinde kifayet kadar vəhşi canavar skoy oyuncular çok da iyi. Oy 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 Şeyh Rəhman. Mərkəzə Vüsal oynadı. Vüsal gedəcək. Vüsal gedir sürət yığır. Vüsal demedi. Udar Şeyh Vüsal. Bravo Vüsal. Hakikaten de şəkilim adıyız. Azad ve qapçıyız. Qəşəng oynadı burada. Şəkili el oynadı. Bravo Şəkili.
Girmeye lazımdı böyle Rufo diye. Girmeye lazımdı. Müsaade istemedim, istemedim. Valeh geçme mümkün değil. Valeh beton değil. Bir şey light vardı. Enli kürek yoğun bile Valeh böyle. Vay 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 vay. Az kala burada. Kapsiye size pas verecekti ben. Tura ya vota vota elin yığışdırdı ki biter. Orada akrobatik hareketler böyle. Elədi özündən belə. Gimnastik akrobatik hareketler. Bir tər özünü orada yola verdi. Oy oy oy. İyi. Nicat Əhməzov. Oy ay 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 ay. Navruzan bəy. Navruzan burada yaxşı. İkisi yaxşı bir bəyən. Başa düşürlər dediğiniz kimi. Amasiya komandası bir yerde oynayıb. Navruzla. Əhməzov Nicat. Amasiya komandası bilmem. İndi hal-hazırda. Ümumiyyəsi fəaliyyətini devam etdirir mi? Yoxsa yox. Ana gəl Nicat. Nicatla. Nicatla Nowruz başka başka komandalarda oynuyorsa demeli. Yani hemen Kubokya'da Nicat oynuyor demeli. Təhməzov'da Matador'da oynuyor. Kacıxan Nowruz Xila komandasında oynuyor. Ve ümumiyyətlə bu komanda oyuncuların başka başka komandalarda oynamağı onu gösterir ki ümumiyyətlə Amasiya komandası xoşbaxt olub. Ve ümumiyyətlə Maksimin de kapitan Maksimin de yani Amasiya'da olmağı ve hal-hazır B-Liga'da Huligans komandasında oynamağı Maksim de bildiğiniz kimi Huligans'da oynayır B-Liga'da. O demektir ki komanda ümumiyyətlə zəif fəaliyyət göstərmir. Komanda spisatdır. Gözlənilirdi bu ümumiyyətlə. Gözlənilirdi ki o komanda dağılacaq. Çünki sponsor tərəfi olunurdu o komandaya. Amasiya tərəfindən Amasiya İdman Sağlamlıq Kompleks tərəfindən ama gəlmirdi, dəstək gəlmirdi. Ona görə də bu komanda dağıldı. Rəhman. Şişe verir pas ama şəkili azad burada. Rus Vüsalın zərbəsini yaxşı dəf elədi. Rəhman. Oy xoroş, qola bax, qola. Bravo Rəhman. Bravo, bravissimo, möhtəşəm bir zərbə. Ayağının ucu ilə küp buldatdı qapıya və başlı 9-du oldu. Mükəmməl bir zərbə, mükəmməl bir gol. Və debüt oyununda Rəhman Nəcəfov Rəhman bəli öz golunu vurdu. Debüt oyununda bəli öz golunu vurdu. Hesab 2-0 olur belə Apokalipsin xeyrinə. Apokalips çox xatırıb bildiyiniz kimi. Dinam başı da onun kimi. Çempionluq uğrunda mübariz edən biraz İngilvari kənarda gedirlər. Çempionluq deyəndə ki birincilikdə söhbət gedir. Çempionluqda söhbət gedə bilməz. Çempionluq bildiyiniz kimi ancaq A liqasına o söz məxsusdur. Orxan gedir sürət yığır bəri burada Orxan. Oqqayız Orxan bəri. Texniki, mexniki hərəkətlərlə yaman yadda qalıb günləri. Bəli, bildiyiniz kimi hal-hazırda birincilik uğrunda mübarizəni Lyon, Əhmədli və Coritiba aparır. Hələ ki, Apokalipsin Dinamo Bakı bu mübarizədə hələ ki, İngilvari kənardan keçir. Xal çox itirilir və görək yuxarıdakı komandaların xal itkisini gözləyirlər. Time out böyle hakim deyir. Time out'dan istifadə edərək C Ligasının rəsmi sponsorları Metal Lighting və Monobutik AS səhifələrinin böyle reklam edək bildiyiniz kimi Monobutik AS kişi və qadın geyimləri Instagram səhifəsinə online sifariş verə bilərsiniz. Metal Lighting'də elektrik malları, bəli, elektrik malları sədrəkdən dükkan yerləşir. İstənilən elektrik malları olan sifariş verə bilərsiniz. Topdan satış qiymətlərlə və təbii ki, Dostluq Liqasının iştirakçılarına, oyuncularına, komandalarına yaxşı endirimlər var. Metal Lighting bizə həmişə işıqlı, dünyamızı işıqlı eləyir. Bəli, Monobutik də bizi, Monobutik az bizi lüt qoymaz. Ona görə də geyinin kişinin ancaq Monobutik azdan. Ve bir dakika fasilə yəqin ki bitib. Bu time out. Bəli bitdi. Bir dakika time out.
Atabey'e vurmak. Hissedim ki Şəkilin məndə şəxsi qərəzliyi var. Qural, çox riskliyə gedilər, ay. Burada vay vay Navroz. Baxın kim var burada, kimlə oynasın. Bəli, komandanın lideri Elmir yoxdur deyin. Bu günləri biraz komanda elə bir ki, tam o deyil, yani tam Dinamo başı elə bir tam o deyil. Orxan şişə verib pas burada düşünülmüşdü, amma alınmadı. Out olacaq, Apokalips komandası. Kim yox, Dinamo başı başlayır. Bəli, fair play, maladiz, Valiyə hal aldı. Fair play, maladiz. Nicat, Təhməzov Nicat. Burada çətin hələ ki, üzüm də hələ ki, qovura bilmir. Oy, şey düşünülmüşdü. Noroz. Yax, top çıxdı. Bir time bitməyinə bir şey qalmayayım, mən belə başa düşürəm. Yağın ki, hakim. Hər an birinci hissəni bitirə bilər. Musa. Rəhman. Sağcınaha. Rufo baxır kim oynasın. Sarıyev Rufo. Vale. Batsibiya. Geçti. Vale burada. Rufo. Sağcınaha. Musa gedəcək. İyi. Pas edəcək. Zərri beydi bu. Ama heç zat. Hələ ki heç zat. 2-0'da hesab dəyişməz olaraq qalır. Gördüyünüz kimi. Zaur, solcun aha. Rufo ilə oynuyor. Rufo baxır kim var bir də yaxında. İyi, səhv bir pas. Oy, bu da gol. Pajalısı, səhv bir pas. Səhvdən yaxşı istifadə, Novruzdan Nicat. Komandan kapitan da Nicat golu vurdu. 2 toptan birin əvəzin çıxdı. 2-1 olur hesab. 2-1 olur hesab. Və maraqlı oyun gedir. Həqiqətən də çox maraqlı oyun gedir. İki komanda da məlub olmaq istəmir. Rufonun zərrəbəsi. Nicata dəyər top. Bloklanır. Rəhman solcudanla. Sülü girdi meydancıya. Sülü bildiyiniz kimi. Şişək müdafiəçidir, çox bəyənirəm bu sülhü müdafiəçi niyə? Zamin də saxlamışdı onu, Şahin bilmirəm. Ruslan. Rəhman gedəcək, Rəhman sürət yığır. İyi. Oy, bəli, bu fo oldu. Sarı vərəqə olacaq, bəli, sarı vərəqə olacaq, bəli, Xəlil gəlir. Kim gəlir? Xəlil gəlir, sarısını verir. Bravo, sudiya sarını verdi. Beş metre zahir edildi. Durum burada uçaklar. Kim vuracak? Rehman da var. Rehman da koyabilir. Bez problem. Rufo da koyabilir. Rehman da koyabilir. Fitle deyir hakim. Oy. Alınmadı. Yüngül varici alınmadı. Azad. Sırazı başladı. İyi. Yax, oy, nə oldu burada, baş verdi? Elə bildim, kimsə ayağına qoydular orada. Orxan, altı başlayır, Təhməzov Nicat. Eşək zərbələri var uzaqdan, Təhməzov Nicatın. Babatinski qollar vurur həmləli kubokunda. Düzdə video çəkiş yoxdur, amma biz görürük. Güppa-güpp qoyur orada qolları. Rufo da düzdə qoyur orada, güppa-güpp. Yer kamera niyə gətirmişdir, niyə çəkiş yoxdur. Deyir, inşallah playoff-a çıxın olacaq. Çox güman ki, Matador orada playoff-a çıxacaq, əlbəttə ki, Matador 100% playoff oynayacaq Əməli Kubokunda və Rufonun qolları, Nicatın da qolları biz Matadorun heyətində hələ görəcəyik YouTube-da. Şişək düşünülmüşdü, amma burada Rəhmandan başqa kim yoxdur. O, Rəhman hokka veriyor, burada top trilli. Orxan top çıxmaq lazımdır. Barba gedir. İyi. Oy. Ya Rəhman çox orada topla oynadı, ona görə də boşluq yarandı bir anda.
Sülü. Rahman'ın. Bir daha Sülü. Sağa. Lağur. Rahman. Sülü. Yaxşı tutdular. Rufo. Qəşşə bir pas. Vüsal demə deyil. Oy, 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 bəli. Vüsal, Vüsal. Ay, Vüsal. Niyə vuran bilməyəsən? Ay, qağa, niyə vuran bilməyəsən? Navroz, Qazixanov. Sağcın aha. Nicat, patisibə elədi. Burada qəşşə bir pas. Ay, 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 ay. Nicat, obisinin iki dənə Nicat bir-birən tam başa düşmədilər burada. Bəli, ştangın dibində Franır ödüsün oldu. Nicat istəyir. Top gözlüyü ki, boş kapıya vırsın ama hələ ki bir yana qoldura bilib. Əla. Sülü arxaya. Bəli, birinci time'da bitti. Bəyənin, paylaşın. Abunə olun, abunə deyilsizsə. Bir dəqiqə fasilədən sonra yenə birlikdik. Kanalı dəyişməyin, çünki bura dostluq liqasıdır. Çünki bura çox maraqlıdır. Çox maraqlıdır. Bəli, hörmətli izləyicilər, kanalımızın abunəçiləri birazdanın indi ikinci hissəni başlayacaq. Birinci hissədən sonra Apokalips komandası 2-1 öndədir. Və ikinci hissədə görək Dinamo Bakı komandası nə ilə cavab verəcək rəqibə. İkisi də güclü komandadır, ikisi də öndə gedən komandaların biridir. Bəli, Müşvüqi meydançaya daxil edirlər. İkinci hissədə Apokalipsdə heyətindədir Müşü. Müşü həm də bildiyiniz kimi Yeni Günəşin Dortmund komandasında oynayır. Əməli kubokunda. Yıxıldı bəli, yıxıldı. Dəsəs, arada Müşü dəsəs, snayperlə vururlar. Bariba gedir, top çıxıb. Bəli, masi deyirlər həm də. Müşü qəm masi da deyirlər. Aha. Bəstə boy, futbolist bəli, texnar oyuncudur. Bombardiya siyasına gedir bildiyiniz kimi Əməyi kubokunda da Yeni Günəş komandasında oynayıb o da C liqasında ama bildiyiniz kimi komanda dağılığına görə davamı gəlmədi orada. İyi Nizat. Oy xaroş, bravo. Bravo Nizat, bravo kapitan. Bravo kapitan, bəli, bravo kapitan. Dubl elədi, ikinci qolunu vurdu bugünkü oyunda. İki dənə dubl var, biri Rəhmanın dublu, bir dənə Nicatın dublu və hesablarda 2-2-dir. Rəhman bısı, Nicat oynayır elə bir ki. Rəhman topladı. Qasim, Qasim gedir, sürət yığır. Yəx, top etdi. Top etdi. Solcan Rufo, hücum başlayacaq. Baxır kim var yaxında, kimlə oynasın. Bəli, nəyəsə baş verdi burada. Bəsə travma aldı Zaur. Zaur travma aldı. Bəli, sırazım zamin olacaq. Əmra. Qəşəyə bir pas. Masi. Masi gedir. Solcuna ha qəşəyə bir pas. İyi Masi, Masi olabilir. Müşü deyirlər de. Masi deyirlər. Müşü dedi, biz Müşü deyək. Müşü daha yaxşıdır. Dəhməzov sağa, Ruslanı görür, Ruslan baxır, diagonal oturma olacaq, bəli oldu da. Rasim, qəşək qəbul, iyi. Rasim, oy, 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 oy. Rasim alqışlayır, yox, hələ deyir, oyun var. Elə bildim alqışlayır kimsə. Sən demə deyirmiş ki, hələ oyun var, hakim edir, hələ oyun var. Əmra. Diagonal bir ötürmə. Şəkili yerində, şəkili azad yerində. Ruslan Dinamo Bakı ikinci hissə başlayan kimi hesabı bərabərləşdirdi ama hesabı bərabərləşdirdi. Hesab bərabər deyil ki ki o yuxarıdakı tablonu düzəldin. Bəli Pedro qoydu, bəli Pedro deyəndə ki bəli pastav çıxırdı orada Ruzok zamanı. Bildiğiniz kimi
oyuncu havada olarken, hayır ona karşı havada, o olarken ona karşı köbürlük olarsa, onda ayağı yerde olan futbolcu, yani ki kaydanı pozmuş sayılır. Novruz zərbiyi vura bilər. Pasıydı bu. Müşü. Solcuna hangi gidiyor? Rufo gidecek. Zərbə vura bilər burada. Oy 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 oy. Rəhman topa ayağını basa bilmədi. Yoxsa üçüncü gol qapıdaydı. Üçüncü hat-trick eləcəkdi debüt oyunda. Və debüt oyunda Rəhman iki golun müəllifidir. İki golun müəllifidir Rəhman. Tamamen yeni transferi. Vali. Rufo. Keşmet top. Noruz. Şüvek. Vali. Vali gidi. Sürat yıkıyor. Vali gidecek. Keşek gidiyor Vali. Pasını verdi Müşü. İyi. Oy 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 oy. Yaşı düşünülmüştü. Yaşı düşünülmüştü. Haşim deyir ki. Aha iyi Müşü. Oy Xaroş Müşü. Bəli, bəli, Stavoy Texnar oyuncu Müşü. Əmrah. Ufo. Müşü ilə oynuyor Müşü. İçəri, içəri. Ötürmək lazım deyə topu. Kim var burada? Vali. Rəhman. Cavab Rəhman. İki qolun müəllifidir bugünkü oyunda. Əmrah. Sağır sinahda. İyi. Oy Xaroş. Baba düşünmüştü. Ama azad yerinde. Azad yerinde. Turak yerinde. Ve Turak çok gecikti. Çıkma lazım idi. Emrah. Sol cinaha pas keçmedi. Out olacak Rəhman. Ve tempo artır. Tempo artır. Rəhman. Rufo oynar. Rufo döndü. Rufo gidecek. Rufo gidir. İyi. Zərb olabilir. Yox. Burada top. Kapıdan. Yanından keçdi və çöldən çöldəydi top. Top çıxıb oynamaq lazımdır. Vali yaxşı oynadı burada patkatda. Vaxtında çıxdı. Nicat. Baxır kim var. İyi. Barba gedir Əmrah. Üşü. Oruz. Oruz keçdi və Oruz gedəcək. Basını versə alacaqlar. İyi. Oy oy oy. Gol bəli buyur. Çox, çox, çox gözləmədən küp buldu attı qapıya Noruz, bravo Noruz, 2-2 hesab. İlk oyunda Noruz da qolunu vurur, maladiyiz, gənc kadro Noruz, bravo. Çox perspektivli gənc oyuncudur Noruz. Şedevr binədə onu tanımışıq ilk dəfə, sonra Amasiyada, sonra da Xilədə belə görmüşük, yəni tesis komanda dəyişir və bugün də Dinamo Bakı da oynuyor. Paralel, Xile ile paralel olarak Dinamo Bakı da oynuyor oyuncu. Noruz sürat yığır, gedir, yox top geçmedi. O da baş verdi. Ve daha çok var idi burada. Noruz. Blokladı Vali. Yaxşı oynadı Vali. Emrah. Çok yüksek tempo var. Üşü. Rəhman burada mükemmel. Oynadı Rəhman. Gidəcək Rəhman. Pasını verir. Rufo. Rufo. Ay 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 ay. Qəşək, qəşək oynadı bugün. Rəhmandan möhtəşəm bəli. Texnik hərəkətlər bəli. Amma ki orada gəl finish qolla olsaydı. Bəli, qolla yekunlaşsaydı bu kombinasiya, bu ataka. Çox mükəmməl olardı. Rufo. Çox yaxındırlar oyuncu da. Bildiyiniz kim 2 metr verməyəndə oyuncunun üstünə vuranda sarı kart verir hakim. Minimum 2 metrdir. Əmrah. Noruz yaxşı oynadı burada. Valeh de pisli özen. Bariba gedir ve Noruz. Pasını verdi. İyi. Ay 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 ay. Noruz. Boş kapı. Boş kapını. Boş kapını vura bilmedi Noruz.
Hoca yıxılaraq zərbə indirirdi. Nə oldu? Nəsə baş verdi orada gözlə. Başını tutub. Kim idi bu? Turaldı. Bəli, nəsə oldu, nəsə baş verdi orada. Söyox su kimdə var? Söyox su. Bəli, bu bir toqquşma oldu mu? Nəsə baş verdi orada. Tam başa düşmədim. Tam yana bilmədim. Nə baş verdi orada? Kimlə toqquşdu orada Tural? Rasimlə toqquşdu. Tural heç də yaxşı deyil deyəsən vəziyyəti. Flamengo qapıçısı var mı? Bilmirəm. Özünə gəldi desən deyə naqı da ondaydım bir anlıq. Qoy özümə gəlim deyə. Qusal deyir tanıyırsan məni. Qural deyir sən kimsən? Qusal deyir tanıyırsan məni. Deyir sən kimsən? Aydındır ki Tural. Həsuldur ki biz haradasan deyir futbol meydanısı bura. Biz burada futbol oynamağa gəlmişik. Düzdür. Həsuldur. Mən tanımasan da olasıdır ki sən qapıçısan, deyirsən ki qapıçısan, bəli, mən qapıçıyam. Söv, onda oyna. Mənə tanımasan da olar. İyi, Rəhman, əbədəydi. İyi, vurmaq lazımdır. Şəkili azaddır, hoqqa veriyor bugünləri qapıda. Sözləsi mənasında azad bugünləri. Çox möhtəşəm, sevləri yadda qalar. Bravo, azad. Mavros, yaxşı qəbul edir, top getdi. Çıxacaq top. Nizad, Təhməzov Nizad. Çox qəşəng oyuncudur Təhməzov Nizad. Dostluq kubokunda onu tanımışıq bəli. Dostluq kubokunda Matador heyətini də tanımışıq. Çox möhtəşəm oyuncudur. Niyə onu Matador Ruslantidir o vaxtı bilmirəm. Çox yaxşı oyuncuydu. Amma ki onu itirdi. İtirdi bəli. Ruslan o vaxtı sonra təzdən bir də Matadora qaytardı Nizatı. Çox qəşəng oyuncudur Nizat. Rufo qəşəng sağcaqla uşu. Top keçmədi. Şöp qəbul edir, mal deyilsə xoşumdur. Mərkəzə Rəhman. Uşu. Arxaya oynadı Rəhman, Əmrah. Pas keçmədi. Top çıxıb. Sozunaha. Vale bax, qəşə bir pas ola bilərdi amma olmadı. Bu qəşə bir pas deyildi, bu qəşə bir pas idi. Əməzov Nicat. Diaqonal bir ötürmə. Dalini ama Tural burada yerindədir. 2. Solcuna havale. Zaur'la. Müdafiye meyilli oynuyorlar. İyi. Rufo gidiyor. Geçen bir pas. Müşü. Oy haroş gol. Bravo Müşü. Bravo Müşü. Mükemmel bir gol. Mükemmel bir pas geldi. Sarıyev Rufin'le mükemmel bir pas. Ve Müşü bunu gola yekunlaştırdı. Bravo. Bravissimo. Mükemmel bir pas. Mükemmel. Bir gol. Qəşək kombinasiyonu, qəşək bir gol oldu. Top çölə getdi. Bir dənə qaqaşa deyin, bir dənə zəhmət olmasa. Qaqaşa deyin orada, bir dənə qaqaşa deyin. Ki top getdi. Bəli, hesab bərabərdir, 3-3-dir hesab. Bazıdan istifadə edərək. Hara getdi bu, hara getdi? Nə məsələdir, topardadır. Hara girdi. Vay, Çılavik Pavuqdur ki bu. Aa, tanıdım mən səni. Deməli, Çılavik Pavuq sənsən. Maladis Çılavik Pavuq, bəli.
özünü ifşa elədi bu oğlan. Və demək, Çarek balıq, əsit Çarek balıq. Turalıymış, biz bilmirdik. Navaq, gör, navaq qabiliyor. Xarroş. Alpin işçiyə bilər, hap onu. Gəl burada, deyir. Tural, deyir, gəlirəm burada. Qapçı iş deyirəm, bə, gəlirəm, pulum da gedir. Canım da gedir, ondan sonra gedərim, alpin işləyərəm. Pul qazanaram, burada nə işim var? Qədrimi bilin, deyir, qədrimi bilin. Hər şey yaxşı olsun. Və Turalidze, və Tural Turalidze, deyə familiyası. Tural Turalidze. Vale, bir daha Tural. Top keçmədi. Kimdir? Eyyub desin, qardaşın adı tam bir dəqiq bilmirəm. Adı bildiyimə görə Eyyub da olabilsin, səhvim var. İndi səhvim varsa üzrə istəyirəm. Ondan səhv bir bas, boş qapı qol olacaq. Qol, bəli. Çox qabod bir səhv. Nicat hat-trick eləyir bugünkü oyunda. Və komandanın kapitanı Nicat hat-trick eləyir. 4-3 olur hesab. Dinamo Bakının xeyrinə olur hesab. 4-3. Rəhman. Arxaya oynayır Zaur. Orxan yaxşı oynadı və davansız qoy bir hərəkətlə. İyi. Zaur madis. Zaur vaxtında çıxdı. Vaxtında hərəkətini elədi. Sol cinahda eşim yox idi. Musa meydançıya qayıdıb, bəli, meydançıya daxil oldu. Oruz. Sağ cinaha, Nizatla. İyi, yox, Tural yerində. Və Turalın kobud cəhvi, çox kobud cəhvi elədi orada. Və rəqib prexvat elədi o topu. Oruz. Gənc kadro. Arxaya Nizatla. Azad. Sol cinaha Orxan İmani. Orxan gedir, sürət yığır. Şişe düşünülmüşdü burada ama Nizat'ın ve Dabanskoy hərəkəti keçmədi. Vali Rəhman gelir özü. Azad yerində insan. Bəli. Əlli oyun deyir hakim. Hakim deyir əlli oyun. Bəli 376-cı nömrədə oynayır. Gördüyünüz kimi 376 nömrənin altında oynayır. Təhməzov Nizat deyirlər niyə o nömrədə oynayırsan, niyə 376 nömrəyə çox belə qısa nömrədə oynayırsan, biraz 4 rəqəmli eləyirdin o nömrəni. Deyir, ən xoşladığım nömrələrdən biri deyir, 376. Ona görə də elə o nömrəni seçmişəm ki, o nömrədən oynayım. Yeganə oyunçudur ki, bildiyiniz kimi Təhməzov Nizat FIFA UEFA-na icazə veribdir. 376 ilə oynamağa, 3 rəqəmli nömrə ilə oynamağa. İyi. Oy. Bəli. Blatı çoxdur ona görə də FIFA ona icazə verir yəni. Deyir, güclü oyunçusan, yaxşı oyunçusan, hörmətli oyunçusan. Ona görə də Nicat. Orxan burada az qala. Məhəmmədə allatdı bəli. Rəqibi də allatdı Orxan. Keşke bir zərbə tuzdura bilərdi ama ki top ayağı oturmadı. Noruz bəli bütün ştatını uqlavoyisti. Oy bəli Nizat deyir ki Təhməzov arada bu patolokun da setkasını yoxlamaq lazımdır ki görək bu keyfiyyətlidir yoxsa yox. Qapının ki deyir yoxlanmışır qapının ki zırıq düşü. Üşü gedir sürət yığır. Qəşəb bir pas Rəhmana, gol bəli. Rəhman, bravo müşü. Bravo Rəhman. Hat-trick elədi bugünkü oyunda, bravo Rəhman. Müşü ilə Rəhman bugünlər okka veriyor. Bravo. 3 top, hat-trick. Və debüt oyununda Rəhman da. Debüt oyununda da Rəhman. Getirik elədim. Bravo, bravissimo. Bəli, Novruz, iyi. Kimə? Kamu, tolka adnamu. Şahin meydançı, daxil komandanın kapitan neçə vaxtı sifətini görmürük. Şahinin meydançılarda yaxşı edib, üstü Şahin bəli meydançı daxil olub. Hesab 4-4'dür, gördüyünüz kimi dedi. Favori komandanın oyunudur və hesabla bərabərdir. Rasim.
Geçişe bir pas Orhan'a. Mükemmel görmüştü. Ela bir pasıydı. Böyle son. Böyle. Zahur diye kimi ona değmemiştim. Ona değemem. Ayakları meydanına göre de. Ayakları vardı. Öz başına oynayın ona göre de. Benim günahım yoktu. Kim vuracak? Evet, 4 nömrə yazılıb. Ayağına inci atın, 4 nömrə. Yox. Bəli, 376 üstə gəl 4 eləyir, üstə gəl 4 eləyir. 380. 380 rəqəmi nəsə məna verir yəqin ki. İyi, müşü. Sürət yığır. Qəşəng sürət, iyi. Ay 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 ay. Mükəmməl, mükəmməl burada. Az qala, az qala bu olacaqdı bəli. Apokalips komandası önə keçəcəkdi amma olmadı, olmadı. Şəkili. Zaur. Rəhman. Hacızadə Şahin topu dedi. Komanda kapitan Oruz. Orxan İmani. Oruz. Şüa zərbə ama geri dəqiq. Və Rasimə iradın bildirir. Rasim sən işləmirsən, meydansan Oruz deyək sən işləmirsən. Durub baxırsan ancaq. Hərəkət etmək lazımdır. Çox pasivsən. Top istəmək lazımdır. Orxan gedir. Şüşək gedir ama Rəhman burada əl oynadı. Bu oldu. Çin çıxdı. Nə baş verdi? Nə baş verdi burada? Orxan çiynəm tutub. Deyək, çiynəm çıxdı elə bir. Bəli, oyunda da təxminən belə deyək. Bir yaxşıyam deyəsən, çiynəm düzəldi, oxudu yerinə. İyi. Bariba gedir, bariba gedir. Müdafiəçilər və Pakasin müdafiəçiləri. Bugünlər çox yaxşı ilə başlayır. Dinan Bakın da yeni qayda prosto 4 top əsəsi bıraxıb. Rəhman səhvli pas. Rəhman topu ələ keçirdib. Boğuzun səhv pasından sonra. Bəli, Rəhman gözləyirdi ki, Əmrah qoşulsun hücuma ama Əmrah qoşulmadı. Əmrah qoşulmadı hücuma. Noruz. Noruz gedir. Noruz gəşşəyə hərəkətlər. İyi pas. Sağ. Oy Rasim. Nicat Noruzla. Xaroş zərbə. Üstəyirdi. Yenə getdi toplardır. Noruzun zərbəsi, çox qəşəng zərbələri var. Noruzdur, Nicatdır. Hamısı futbolistdir. Yenə getdi, Çılavik Balıq getdi. Alpin İstural, bəli, Alpin İstural. Alpin İstural getdi, topunu dalayacağım. Maladis, maladis. Bravo. Qardaş, bu... Dəmirləri biraz yaxşıdır, setka qoyun. Setka cırq-cırq olub. Ümumiyyətcə, auraya elə bir ki, baxmırlar. Elə bir ki, auraya. Başdan bıraxıblar gedib. Yetim aura. Stadiona baxmırlar. Qapının setkası cırq-cırqdır. Şeyin setkası cırq-cırqdır. Qoyurlar topu cırq, nə bilim. Tura hazırdır. Zaur. Məkəzə Rəhman. Sürət yığır, Rəhman gedir, baxır, sağcı, Zauri, nəyəsə olacaq, oy, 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 qola bax, qola, bravo Zaur, bravo müdafiəçi, mükəmməl, baxdı, gördü boşluğu və ucdadı qapıya, qapısı topucu götürə bilmədi, bravo,
Bravo, bravissimo, helaldir. Qəşəng oynadı Zaur. Ha? Söyləyəcək, söyləyəcək, şey fikir eləməyin. Və Zaur. Mükəmməl oynadı bu da. Rasim. İyi. Müşfik. Oroz. Topadı. Baxı kim var yaxında. Kim pas vermək olar? Yeyub. Cad. Mərkəzən Oroz. Topdirildi. Rəhman. Əmrah. Qəşək kontratak ola bilər. Rəhman gedir. Basını verdi. Müşkiyə müşkiyə tutuldu. Topa yax. Ay, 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 ay. Müşkiyə topa çatmadı. Azad burada şəkili. Başın qaşıyır deyil. Deyirlər niyə qaşırsın deyil başım. Sadəcə qaşınır. Fikir eləmiyor. Təhməzov Nicat. Sağcınağa. Novruz. Mərkəzə Nicatla. Qəşiyə də bansız qoyub yerib az ama. Yox. Rufo. Al, solacaq. Şəkili burada birinci. Bravo Şəkili. Bravo, maladis. Düz komandası məğlub durumdadır. Görək nə olacaq? 5-ci qol vura biləcəkmi? 5-4 hesab. İyi kontrataka verək. 3-2-yə, 3-2-yə çıxırlar. Rufo. Zərbəsi 7 dəqiq. Nicat. Barba gedir. Yox, Rəhman birinci oldu. Rəhman qayıtdı kömək. Həm müdafiə, həm hücumda oynayır Rəhman. Çox qəşəng tapıntıdır komanda üçün. Oy, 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 oy. Çox möhtəşəm bir tapıntıdır mən deyərdim. Rufo. Zavurun zərbəsi yox. Belə oyunun bitməyinə bir şey qalmayıb gördüyünüz kimi. Hakim hər an fit verə bilər. Rufo. Azad yerində. Rasim. Rasim gedir. Sürət yığır. İyi. Qəşəng keçdi. İyi. Oy, oy, oy. Qol. Bəli, qol. Bəli, Nicat. Bravo, Nicat. Poker. Bugünkü oyunda poker elədi. Həqiqətən də. Bravo. 4 topun müəllifidir. 5-5 oldu hesab. 5-5. Bravo, bravo Nicat. Komandanın kapitanı, Dinamo Bakının kapitanı. Əsl kapitana layiq oyun, əsl kapitana layiq oyun. Zaur, diaqonal bir ötürmə yox, şəkildə yerindədir. Üçü, barba gedir. Nicat. Zaur. Solcunaqla Əmrah. Məncə bu oyun elə düzgün nəticəsi ilə 5-5-dir. Nitsiya. İyi, Əmrah. Barba gedir, barba gedir orada. Qırğın yiyə topçuna. Top çıxmaq bilmir və top çıxdı. Rufo. Götürüldü. Oroz. Göylərə. Bəli, oyun da bitdi. Bəli, heç heç ilə bitdi. Layiq gözlə, gözlə. Layiqli, heç heç ilə bəli. Hamısı 5-lər. Hamısı 5-lər, bəli. Hamısı 5-lər. Bəli, layiqli. Niçiyə bəli. İki komanda çox layiqli oynadı. Möhtəşəm oynadı. Təbrik eləyə bilər ikisində. Hərəsi bir xal. Bir xal qazandı. Bravo, bravo komandalara. Layiq verin, abunə olun, paylaşın. Dostluq Liqası həmişə izləyin, bəyənin, abunə olun, kanalçısı olaraq və əsas olaraq həmişə bizi izləyin. Özə yaxşı baxın, sağ olun, sağla qalın, uğurlar hamınıza və gələn görüşlərə dək. Möhtəşəm oyun, şahid olduq. Qoşun belə.